Düzgün diaqnoz üçün düzgün analiz etmək lazımdır. Düzgün analiz üçünsə Gürcüstanın tanınmış klinikalarından olan Enmedisiyaya müraciət edin. Çünki klinikada Qafqazda ən düzgün qan və ümumi analizləri müəyyən edən laboratoriya mövcuddur. Laboratoriya dünya standartlarına tamamilə cavab verir. Qan testləri analizə boruların vasitəsilə kapsullar şəklində göndərilir. Klinikada hansı xəstəliklərin analizi aparılır? Qalxana bənzər vəznə xərçənginin diaqnozu üçün pasiyent hansı prosedurlardan keçməlidir? Bütün suallara Enmedisinin çox rəyli mütəxəssisləri Anna Attiauri və Nino Popiaşvili cavab verəcəklər. Və tam ödənişsiz konsultasiyada iştirak etmək üçün əlaqə vasitəmiz var. Buyurub zəng edə bilərsiniz.